Azərbaycan Futbol Federasiyasının icraiya komitəsinin video konfrans formatında iclası keçirilib. Aparılmış müzakirələrdən sonra bir neçə qərar qəbul edilib. Mövsüm ərzində fərqlənən hakimlərə təqdim olunması üçün Tofiq Bəhramov mükafatı təsis olunub. Koronavirus pandemiyası və vətən müharibəsi dövründə müxtəlif tibb müəssisələrində fəaliyyət göstərmiş Azərbaycan milli komandalarının həkimlərinə AFFA-nın icraiya komitəsi tərəfindən təşəkkür elanı olunub. Onlardan Lalə İbrahimova, koronavirus mübarizə sahəsində Natiq Süleymanov isə Vətən müharibəsində fəaliyyət göstərib.